Dördüncü hissə. İstənilən günü ən yaxşı günə çevirməyin 20 yolu. Diqqətinizi indiki ana yönəltməyə çalışın. 81. Elə indi burada olun. Bir an əvvəlki siz keçmişdəki sizsiniz. Diqqətinizi keçmişə deyil, buraya və indiyə yönəldin. İnsan olaraq biz yalnız burada və indi anı yaşayırıq. Odur ki, zehnimizi bu anda mövcud olmağa öyrətməliyik. Bu, zen düşüncə tərzidir. Zen buddistlər üç dünyada yaşayın deməyi sevirlər. Bu üç dünya keçmiş, indi və gələcəkdir. Zen buddizmdə siz tez-tez Amida, Shaka və Miroku adlarını eşidirsiniz. Onlar üç dünyanın hər birində Buddanı təmsil edir. Bu düşüncə tərzinin əslində necə işlədiyini bilmək istəyirsinizsə, gəlin nəfəs almağa başlayaq. Nəfəs alırıq, sonra nəfəs veririk. Nəfəs aldığımız an indidir. Amma yetər ki, bircə dəfə nəfəs verək. Nəfəs almaq artıq keçmişə çevrilir. Başqa sözlə desək, siz bu kitabın əvvəlki səhifələrini oxuyarkən keçmişdəki siz idiniz və sonraki səhifələri oxuyanda gələcəkdəki sən olacaqsan. Hər hansı bir pis hadisə sizi ruhdan saldıqda əllərinizi şappıldatmağı sınaqdan keçirin. Bir anda özünüzü daha yaxşı hiss edəcək, yeni ruh halına keçəcəksiniz. Beləliklə filmin yeni səhnəsi başlayır və indi tamamilə fərqli bir siz var. Önəmli olan bugün, bu saat, bu andır. 82. Hər gününüzə, hətta ən adisinə belə şükür edin. Ən adi şeylərdə gizlənən xoşbəxtlik. Ən böyük xoşbəxtlik olayların təbii nizamındadır. Bir tacir iti ağlı ilə seçilən zen rahibi İkyudan nəvəsinin doğulması münasibəti ilə təbrik məktubu yazmasını xahiş edir. İkyu bir anlıq fikrə gedir və sonra yazır. Valideyn ölür, uşaq ölür, nəvə ölür. Tacir bu cümləni çaşqınlıq içində oxuyub gileylənir. Niyə bu qədər ağrılı bir şey yazmısan? İkyunun cavabı belə olur. Əvvəlcə valideyn ölür, sonra uşaq ölür, nəhayət nəvə qocalıb ölür. Təbii nizam budur. Əgər ailəniz ölümü təbii nizamla qarşılayarsa, ən böyük xoşbəxtliyə siz sahib olacaqsınız. Tacir təbii ki, deyiləni anlamamışdı. Bu günü başqa bir sakit və adi gün əvəzləyir. Nəfəs alıb veririk, işimizi görürük, yaxşı yatırıq. Məlum nizam nə qədər adi və sıradan görünsə də, əslində onu daha heyrətamiz edən məhz budur. Bir günün ardınca digərinin keçməsinin sadə xoşbəxtliyi, belə bir xoşbəxtlik düz gözümüzün qabağındadır. 83. Qorunduğunuzun fərqində olun. Biz hamımız Buddanın ovcundayıq. Ona görə cəsarətli olun və yolunuza davam edin. Buddist düşüncə tərzində deyilir ki, hamımız Buddanın ovcundayıq. Nə qədər mübarizə aparsaq da sonda onun əlində yellənirik. Bunu eşidib düşünə bilərsiniz. Onda bəs niyə təslim olmayaq ki? Tam əksinə düşünün. Gözlənildiyi kimi getməyən şeylər olacaq və özünüzü bədbəxt hiss edəcəksiniz. Amma sonda dediyim kimi Buddanın ovcunda qorunacaqsınız. Bax, elə buna görə də ürəyinizi sıxmayın və davam edin. Hər birimiz həyatda təkik, amma yenə də bu təkliyə baxmayaraq Budda etdiyimiz hər şeyi görür. Ruhumuzu canlı tutmalıyıq. Budda hər şeyi görür. O yaxşısını da, pisi də görür. Buna inam bizi irəli aparır. Qeyri-şərtsiz qoruyucunun olması daimi rahatlıqdır və bu varlığı öz gözlərimizlə görə bilməsək də ona möhkəm inam bizə çox böyük enerji bəxş edir. Əminəm ki, hamımız onun ovcundayıq. Özümüzə verdiyimiz vədə əmin deyilik. Buna görə də Buddaya söz veririk. Bununla biz inamımızı əbədi gücləndiririk. 84. Nikbin olun. Zehniniz xoşbəxt olub olmadığınıza qərar vermək gücünə malikdir. Hər qiymətli günü yaşamaq üçün buradasınız. Yapon tarixində Kamakura dövrü və Muromachi dövrünün əvvəli fasiləsiz müharibə ilə xarakterizə olunurdu. Bu, orta əsrlər zen ruhu və təcrübəsinin samuray sinifi arasında geniş dəstək qazandığı vaxtdır. Samuraylar daim ölümlə üz-üzə qalırdılar. Onlar müharibənin nə vaxt başlayacağını bilmirdilər. Çox güman ki, ertəsi gün döyüşə girəcəkdilər. Zen ruhu belə vəziyyətlərə mükəmməl uyğun gəlir. Sabahın qeyri-müəyyənliyi bu anı yaşamağı daha da vacib edir. İnsan indiki vaxtdan həzz almaq üçün əlindən gələni etməlidir. Buddizmdə biz deyirik, bütün günlər yaxşı günlərdir. Yəni, yaxşı şeylərin baş verməsindən və ya verməməsindən asılı olmayaraq, hər gün qiymətlidir, çünki bir daha heç vaxt təkrarlanmayacaq.
Hər günün yaxşı və ya pis olmasını baş verənlər və ya kiminlə görüşməyin deyil, öz ağlın müəyyən İstənilən hadisəni müxtəlif cür yozmaq olar. Önəmlisi olan ona necə reaksiya verməyinizdir. Baş verənlər üzərində heç bir nəzarətiniz və ya hər hansı bir şeyi dəyişdirmək üçün heç bir səlahiyyətiniz olmaya bilər. Lakin reaksiyanız tamamilə sizin əlinizdədir. Gəlin bu günümüzü və hər qiymətli günü yaxşı günə çevirək. 85. Tamahkar olmayın. Daha çoxunu istəmək əzablara yol açır. Bu həqiqətən mənə lazımdırmı? Buddizmdə məmnun ol ifadəsini verən Chisoko ifadəsi var. Nə qədərin kifayət olduğunu bilmək artıq sahib olduğunuz hər şeydən məmnunluq duymaq deməkdir. İnsan arzusu bitib tükənmir. Bir şeyi əldə etdikdən sonra 10 qatını arzulayırıq. 10 qatını əldə etdikdə isə 100 qatını istəyirik. Buna ehtiyacımız olmadığını bilsək də, istəklərimizi cilovlamaq iqtidarında deyilik. Yetər ki, bircə dəfə bu hissə qapılaq, sonra özümüzü heç cür qane edə bilmirik. Həqiqətən ehtiyacımız olan bir şey istədiyimiz vaxtlar olur. Bunda pis bir şey yoxdur. Ancaq minimum lazımi məbləği əldə etdikdən sonra özümüzə, bu mənim üçün kifayətdir deməyi öyrənməliyik. Və sonra biz başqa şeylərə olan istəyimizi təftiş etməliyik. Chisoko təcrübəsi sayəsində dinc və sakit bir ağıl əldə edə bilərik. Sadəcə məmnun qaldığımızı dərk etməklə əzablarımızı xeyli azaldırıq. Əgər narazılıq hissinə qapıldığınızın fərqinə varırsınızsa, geri boylanın və nəyə ümid etdiyinizi, nəyi arzuladığınızı təftiş edin və sonra özünüzdən soruşun. Bu həqiqətən ehtiyacım olan bir şeydirmi? 86. Heç nəyi yaxşıya və pisə ayırmayın. Narahatlığınız yox olacaq. Nəfəsiniz mühakimə olunmur, o sadəcə mövcuddur. Nədənsə məharətli olmağın xüsusi bir sirri yoxdur. Sadəcə hər gün eyni məşqi təkrarlayın. Ayıq, sabit, davamlı bir rejim qurun. Bu rejimin bir nöqtəsindən, bu mənim axtardığım cavabdır deyəcəksiniz. Tanınmış zen ustadı aydınlanmağa nail olmaq üçün fasiləsiz zahid həyat tərzi keçirir. Olimpiya idmançısı üzgüçülük və ya qaçış üzrə məşqə davam edir. Beləcə, onlar hansısa an öz axtarışlarını yerinə yetirmiş və ya sənətlərinə yiyələnmiş olacaqlar. Bu belə işləyir. Yalnız son nöqtəyə köklənməklə səyahətin həzzindən imtina edirsiniz. Nəticələri əldə etmək fikrinə düşdüyünüz zaman özünüzü bura və indiyə həsr edə bilmirsiniz. Eyni şəkildə hazırda etdiyiniz işlərə qiymət verməkdən əl çəkin. Məsələn, nəfəs almağı götürək. Necə ki, növbə ilə nəfəs alıb verirsiniz, eləcə də rutin fəaliyyətinizi yerinə yetirirsiniz. Olanları yaxşı və ya pis təyin etməyə çalışmaq narahatlıq və stres yaradır. 87. Reallığı olduğu kimi qəbul edin. Hazır olma sənəti. Bu, təslim olmaq deyil, özünüzü hazırlamaqdır. Zenci və ya Ustad Koshu Itabashi Yokohamadakı Sojiji məbədinin təqaüdə çıxmış baş rahibidir. O, böyük hörmət bəslədiyim insandır. Itabashi Zenjiyə xərçəng diaqnozu qoyulur. Üstəlik, xəstəlik xeyli irəliləmişdi. Buna rəğmən sanki həyatında heç nə dəyişməmiş kimi hər gün özünü zazenə həsr edir və sədəqə istəyir. Mən indi xərçəngimlə xoşbəxt yaşayıram, deyir. Bu, əlbəttə ki, eşidilməsi gözlənilən şey deyil. Xərçəngin mövcud olması faktını dəyişdirə bilmərik. Xərçənglə mübarizə aparsaq da, ona etiraz etsək də bizimlə qalır. Bu reallıqdır. Bəs bu reallığın öhdəsindən necə gələk? Həyatda baş verənləri dəyişdirə bilmərik. Amma başımıza gələnlərlə necə davranacağımıza qərar vermək bizim səlahiyyətimizdədir. Söhbət özünüzü hazırlamaqdan gedir. Yəni reallığı olduğu kimi qəbul etməkdən, hər şeyi olduğu kimi görməkdən, hər şeyi olduğu kimi qəbul etməkdən. Bu, təslim olmaq kimi səslənə bilər, amma əslində tam əksidir. 88. Heç nəyin yalnız bir cavabı yoxdur. Zen kuanların pərdə arxası mənası. Niyə biz zen sual cavabını məşq edirik? Bu fikirlər Buddanın aydınlanmasının əsasını təşkil edir. Bizim həqiqi mənimiz tərtəmizdir, mükəmməl, aydındır. Bu, həqiqi mənin axtarışı aydınlanma və ya satori axtarışıdır. Biz insan olaraq əvvəldən ehtiyacımız olan hər şeyə öz daxilimizdə malikik. Aydınlanma cavabları özümüzdən kənarda axtarmaq deyil, daha çox daxilimizə səyahət etməkdir. Biz öz təmiz və həqiqi mənimizlə qarşılaşdıqda aydınlanmış oluruq. Bu satoridir.
Rinzai Zen Buddizm məktəbi aydınlanmaya nail olmaq üçün ciddi şəkildə Mondo Zen sual-cavab təcrübəsini məşq edir və ya Zen kuanlarını öyrənir. Kuanlar zehni təhrik etmək və sınamaq üçün dildən istifadə edirlər. Bu da məşhur bir misal. İtin Budda təbiəti varmı? Bəli cavabı yanlış hesab edilə bilər. Amma yox cavabı da həqiqəti təmsil etmir. Təcrübə davam edir. Çünki cavabı olmayan daha çox suallar verilir. Bu məşqin təkrarlanması bizi fikir aydınlığına gətirib çıxarır. 89. Yalnız bir yol yoxdur. Başınızla düşünməli, yoxsa vücudunuzla? Biz yenə də eyni cavaba gələ bilərik. Rinzai Zen Buddizm, Rinzai məktəbi aydınlanmaya nail olmaq üçün Kuan təlimini məşq etdiyi halda, Soto Zen məktəbi yalnız Zazenə fokuslanır. Shikantaza Çin danışıq dilindəki Zazen sözünün Yapon tərcüməsidir və ingilis dilində məqsədyönlü oturmaq deməkdir. Shikantazada oturduğunuzu belə unudursunuz və zehniniz heçlik vəziyyətinə düşür. Siz aydınlanmaq istəmirsiniz. İradənizi gücləndirmirsiniz. Bunu sağlamlıq naminə etmirsiniz. Aktiv olaraq heç bir şey düşünmürsünüz. Soto Zen'də sadəcə səy göstərmədən oturursunuz. Ancaq məqsədyönlü oturmağın həqiqətən effekti var. O, müdrikliyinizi cilalayır və bir müddət sonra aydınlanmağa gətirib çıxarır. Oturmağın məqsədi aydınlanmağa çatmaq deyil. Sadəcə belə alınır ki, aydınlanma oturmanın nəticəsinə çevrilir. Mahiyyət etibarilə hər iki Zen məktəbi, Rinzai və Soto eyni məqsədə xidmət edir. Bizi həqiqi mənimizə yaxınlaşdırmaq. Fərqli olaraq sadəcə ona nail olmaq metodologiyasıdır. Başınızla düşünməyə sadiqsiniz, yoxsa vücudunuzla? Hansı üslub sizi cəlb edir? 90. Epataj olmayın. Xarizmatik insanların ortaq cəhətləri nədir? Əsl xarizma kəlmə kəsmədən üzə çıxır. Bəzi insanlar o qədər xarizmatikdirlər ki, digərləri təbii olaraq ona can atır. Sanki onların fərqli aurası var. Bir dəfə Zazenkai'də formada deyil, qoxuda yaşamaq anlayışını müzakirə etdik. Gavalı ağacı soyuq qışa sinə gərir. Çiçəklərinin təsvir olunmaz dərəcədə gözəl ətri olur. Bu ətir küləyə qarşı çıxmır, sadəcə onun axınına qoşulur. Amma fəzilət sahibinin qoxusu hər tərəfə yayılır. Bir insanın xarizması və ya aurası oxşardır. İnsanlar varlandıqda, statusları yüksəldikdə təkəbbürlü və lovğa olmağa meyillidirlər. Halbuki danışmasalar, həqiqi xarizmaları daha təbii görünə bilər. Mən də gavalı çiçəkləri kimi xoş ətir yaymağa çalışıram. Amma bu mövzuda epataj olmayacağam. Bu adamın sayəsində lütfi ilə yaşamaqdan və ya o insanın köməyi olmadan fikrindən uzaq dursaydım, bugün bu yerdə olmazdım. 91. Özünüzü puldan azad edin. Nə qədər çox pul yığmaq istəsəniz, pul sizdən bir o qədər çox qaçacaq. Pul qayğılarınızın səngiməsi üçün nələrə diqqət yetirməlisiniz? Bəzən məndən soruşurlar, Buddist rahiblər pul sarıdan narahat deyirlər, elə deyilmi? Bu cavabı çətin verilən sual ola bilər. Məbədin baş kahini olmağıma rəğmən pula ehtiyacım olur. Mənim ailəm və pulla almalı olduğum zəruri ehtiyaclarım var. Zen təliminə görə pul istəmək özlüyündə yanlış bir şey deyil, lakin çox da əhəmiyyət kəsb etməməlidir. Soto Zen Buddizm məktəbinin banisi Dogen Zenji bizi xəbərdar edir ki, asket Buddist həyat tərzinə sadiq olanlar şöhrət və ya sərvətlə sınağa çəkilməməlidirlər. Biz öz nüfuzumuzu artırmağa və ya cibimizi doldurmağa can atmamalıyıq. Pulun qəribə tərəfi budur. Biz pula nə qədər çox tamaq salsaq, o bir o qədər çox əlimizdən qaçıb gedir. Pul haqqında düşünməkdənsə öz ali məqsədimizin qayğısına qalmalıyıq. Mən cəmiyyətə necə töhfə verə bilərəm? Mən dünyaya faydalı olmaq üçün nə edə bilərəm? Bu sualları düşünüb hərəkətə keçməklə ehtiyac duyduğunuz pulun sonda sizi tapacağını görəcəksiniz. 92. Özünüzə inanın, xüsusən də narahat olduğunuz zaman. Narahatlığın arxasında yatan özünə inanmanıza diqqət yetirin. Narahatlığın iki üzü var. Təsəvvür edin ki, siz məktəbə qəbul imtahanı üçün səylə çalışmısınız və nəhayət imtahan günü gəlib çatıb. Və ya təqdimat hazırlamaq üçün vaxt və enerji sərf etmisiniz və indi nümayiş vaxtıdır. Əlinizdən gələnin ən yaxşısını etməyə ümid bəsləsəniz də, son anda sizi narahatlıq basır. Bəzi insanlar nə qədər çox çalışırlarsa, bir o qədər də çox narahat olurlar. Bu baş verdikdə narahatlığın altında nə yattığına nəzər salın.
Əminəm ki, tapacağınız şey özünə inamdır. Narahatlığınızın altındakı özünə inamı dərk edə bildikdən sonra sizi ələ keçirən istənilən narahatlığın öhdəsindən gələ biləcəksiniz. Bu səbəbdən özünüzə inanmağı vərdiş halına gətirmək çox vacibdir. Tez-tez deyilir ki, özünüzə inamı inkişaf etdirmək istəyirsinizsə, ilk və ən çətin problem ağlınızın sərhədlərini genişləndirməkdir. Bu, nailiyyət duyğusuna səbəb olacaq. O da öz növbəsində tədricən özünə inamınızı artıracaq. Hər şey yaxşı olacaq. Siz artıq bura qədər gəlib çatmısınız, elə deyilmi? 93. Mövsüm dəyişikliklərinə diqqət yetirin. Bu sizi irəli getməyə ruhlandıracaq. Dünyadakı yeganə həqiqətin açarı bundadır. Dünya nə qədər dəyişsə də eyni qalan bəzi şeylər var. Budur, bahar gələcək və tumurcuqlar cücərəcək. Sonra payız düşəcək və yarpaqlar töküləcək. Başqa sözlə, hər şey öz təbii axarını alacaq. Bu həqiqət Buddanın fəlsəfəsində dəqiq xarakterizə olunur. Xoşbəxtliyi və ya cisimlərin Budda təbiətini ifadə edən də tam olaraq budur. Yaz dediyimiz şeyin əslində fiziki forması yoxdur. Bahar maddi cəhətdən mövcud deyil. Buna baxmayaraq, qış başa çatdıqda şimal küləyi cənub mehinə keçir və isti hava gətirir. Tezliklə bitkilər tumurcuqlanır. Bunu görüb öz-özümüzə, bahar gəldi deyə düşünürük. Ancaq bəlkə də tumurcuqlara və qönçələrə diqqət yetirməyənlər və ya onları görüb heç nə hiss etməyənlər var. Sanki bu insanlar yaz mövsümündən xəbərsizdirlər. Şimal Song sülaləsindən olan Su Shi adlı bir Çin şairi bahar mənzərəsinin gözəlliyinə heyran qalaraq demişdi. Yaşıllaşanda söyüdlər, al-qırmızı olanda çiçəklər əsl mahiyyətlərini üzə çıxarır. Cisimlərin təbii forması, həqiqət məhz burada yerləşir. Gündəlik həyatınızda açıq zehninizlə həqiqətin, cisimlərin Budda təbiətinin fərqinə varın. Bu düşüncə bizə yaşamağa davam etmək üçün lazım olan cəsarəti verəcəkdir. 94. Nəyinsə qayğısına qalın. Qəlbinizdə kiməsə və ya nəyəsə dərin sevgi yaradın. Həyatda nəyin vacib olduğunu anlayın. İndi getdikcə daha çox insan təbiətə qayıdır. Onlar kənddə torpaq alırlar və istirahət günlərində özlərini tarlada işləməyə həsr edirlər. Yaxud həyətlərində kiçik bağ salıb tərəvəz və gül yetişdirirlər. Məncə bütün bunlar gözəldir. Torpağı şumlayıb toxum səpirsiniz. Hava quraq keçəndə də, çox yağış yağanda da narahat olursunuz. Söhbət sadəcə bitki yetişdirməkdən getmir. Bu prosesin özünə sərf olunan vaxt və səydən zövq almaqdır. Becərdiyiniz bir şey çiçəklənməyə başlayanda özünüzü qeyd-şərtsiz xoşbəxt hiss edirsiniz. Həm də rahatlıq tapırsınız. Nə qədər sevgi göstərsəniz, sevginin obyekti sizə eyni dərəcədə enerji qaytaracaq. Siz hətta həmin obyekti yetişdirərkən mənafeyinizi düşünə bilərsiniz. Bu halda belə, verdiyiniz sevginin bir damlası da boşa getmir. Bazardan aldığınız pomidor ayrı, öz yetişdirdiyinizi dərib yemək ayrı. Öz əlinizlə əkdiyiniz şitilin verdiyi məhsul sadə bir ingredient çərçivəsindən kənara çıxır. Məhz bir şey yetişdirməklə təbiətə qayğı göstərən, başqalarına sevgi duyan zehni inkişaf etdiririk. 95. Daxili səsinizi dinləyin. Buna dəyər verməyi öyrənin. Quru landşaft bağ, tənha həyatın simvoludur. Zen məbədinin binalarından biri baş rahibin Hojo adlanan iqamətgahıdır. Tarixən həmişə burada zen bağı olub. Sizcə niyə baş rahibin yaşadığı yerin düz yanında öz ideal kiçik bağçası var? Zen bağlarının əksəriyyətinin quru landşaftı olur. Qədimlərdə bir zen rahibinin ideal həyat tərzi dağlarda xəlvətə çəkilmək idi. O, burada özünü ruhani təlimə həsr edirdi. Ola bilsin ki, həmin zahidin amalı Edo dövründə yaşamış məşhur rahib Ryokan kimi tərki dünyalıq idi. Amma əslində belə yaşamaq çox çətindir. Müasir zəmanədə az sayda rahib dağlara çəkilir. Əvəzində onların bu idealın simvolu sayılan quru landşaft bağları var. Ola bilsin ki, bu zen bağlarına olan münasibətinizi dərinləşdirəcək. Növbəti dəfə həmin bağlardan birinə baş çəkdiyiniz zaman oturun və dağlara çəkildiyinizi təsəvvür edin. Belə etməklə trans vəziyyətinə düşəcək, gündəlik öhdəliklərinizdən azad olacaq, zehni durğuluq yaşayacaqsınız və həqiqi məniniz gözlənilmədən özünü biruzə verəcək. 96. Hər gününüzün qiymətini bilin. Həyat həqiqətən bir göz qırpımında ötüb keçir. Bizsiz keçən bir həyat boş həyatdır.
Zen məbədlərində hər hansı bir gündəlik işin vaxtının gəldiyini bildirmək üçün toxmaqla vurulan Han adlı taxta lövhə var. Onun üzərində mürəkkəblə Shoji Jidai sözləri yazılır. Nə vaxtsa belə bir lövhə görmüsünüzmü? Bu sözlər həyatda bəxtiniz də gətirə bilər, uğursuzluğa da düçar olarsınız. Amma hər şeyə rəğmən hər günün qədrini bilin, yoxsa həyat yanından ötüb keçəcək. Atam gənc yaşlarında müharibə yaşamış nəsildən idi. Bir dəfə o düz atışmanın ortasında qalmışdı. Düşmənin azğın hücumlarından biri baş tutmuşdu. Atam yerə yıxılmış vəziyyətdə tüfəng atəşindən yayınmağa çalışıb. Nəhayət atəş səsləri kəsiləndən sonra başını qaldırmağa cəsarət edəndə hər iki tərəfdəki əskər yoldaşlarının həlak olduğunu görüb. Atam hər dəfə bu əhvalatı danışanda həmişə mən sağ qaldığıma və bugün burada olduğuma görə minnətdaram. Böyük və gözə görünməz bir güc biz insanları canlandırır. Bizi canlandırırlar, bizə həyat verirlər. Bax, elə bu səbəbdən də biz onu boş yerə xərcləməməliyik. Biz öz həqiqi mahiyyətimizə aydın zehinlə varmalıyıq. Və bir şeylər etmək istədikdə həyatımız ondan asılıymış kimi davranmalıyıq. İçində biz olmadığımız vaxt bihudə vaxtdır. Gəlin qəflət yuxusundan ayılaq və özümüzə sual verək. Bugünü necə yaşamalıyıq? 97. Hər şeyi burada və indi qoyun. Həyat uzun, lakin qısa təcrübədir. Atam hər günü sonuna qədər yaşayırdı. Atam 87 yaşına qədər yaşadı. Ölümündən bir neçə il əvvəl ona xərçəng diaqnozu qoyulmuşdu. Lakin bu qədər uzun ömür sürdüyü üçün sanki təbii xərçəngdən öldü. Ölümündən bir gün əvvəl atam 3 saat məbədin bağının alağını təmizləmişdi. O, dünyasını dəyişdiyi gün də həmişəki kimi tezdən qalxıb otağını süpürmüşdü. Nahardan sonra bir qədər başı gicəllənmiş və sinəsini masaya çırpmışdı. Elə bu səbəbdən müayinə olunması üçün xəstəxanaya getmişdi. Atamı müayinə edən həkimlər qan təzyiqinin çox aşağı olduğunu müəyyənləşdirmişdilər və onu yuxarı qaldırmaq üçün tibbi müdaxilə etmişdilər. Və o elə bu prosedur zamanı sakitcə vəfat etmişdi. Mənə görə bu ölmək üçün çox gözəl bir yoldur. Düşünmürəm ki, atama layiq olacağam. O sadəcə olaraq bütün diqqətini anı yaşamağa yönəltmişdi. Atam dünyasını dəyişənə qədər özünü bağa buraxmağa həsr etmiş, ona həvalə olunmuş vəzifələri bacardığı qədər yerinə yetirməyə çalışmışdı. Ola bilsin ki, atam öləcəyini hiss edib, ancaq bu yalnız onun bildiyi bir şey ola bilərdi. Atam mənə öz nümunəsi ilə öyrətdi ki, hər gününü sonuna qədər yaşamalısan. 98. Bütün hazırlıqlarınızı görün. Taleyin rüzgarı hamımız üçün əsir. Fürsəti ələ keçirənlər də var, onu ötürənlər də. Gəlin sizə zen hekayəsi danışım. 2 gavalı ağacı varmış. Biri şaxtalı qış boyu özünü yalnız mehi əsəndə çiçəkləyəcəyini hazırlamışdı. O biri isə artıq yaz mehi əsəndən sonra çiçək açmaq barədə düşünməyə başlamışdı. Odur ki, qəfil isti külək əsməyə başlayanda bu ağac hələ də soyuqdan titrəyirdi. Hazırlıqlı olan gavalı ağacı tumurcuqlarının açması üçün fürsət tapdı. Digəri isə bu anı çiçəklənməsi üçün hazırlıqlara başlamaq zamanı hesab etdi. Ertəsi gün yaz küləyi getdi və qışın ayazı geri qayıtdı. Beləcə hazırlıqlarına laqeyd yanaşan gavalı ağacı həmin il tam çiçəklənə bilmədi. İnsanlarla da bu belədir. Taleyin rüzgarı hamımız üçün əsir. Fürsətdən maksimum istifadə edib etməməyiniz işinizə uzun müddətli sədaqətinizdən və hazırlığınızdan asılıdır. 99. Necə öləcəyinizi düşünün. Necə yaşamağınızla bağlı çaşqınlıq içində olanda. Xoşbəxtlik öz əlinizdədir. Shoi sözü Yapon dilində samsaranın Budda konsepsiyasını, ölüm-doğum dövriyyəsini ifadə edir. Biz bu dünyaya gəlirik, sonra ölürük. Bu sadəcə eyni təcrübənin 2 üzüdür. Başqa sözlə desək, biz necə yaşayacağımız haqqında düşünərkən necə öləcəyimizi də nəzərdən qaçırmamalıyıq. Əgər sizə 6 aydan sonra öləcəyinizi desəydilər, yəqin ki, bu zaman kəsiyini necə keçirməklə bağlı fikirlərə xeyli pul xərcləyərdiniz. Amma əgər bu müddət cəmi 1 ay olsaydı, 1 həftə, həyatınızı sabah başa vursaydınız necə? Əlbəttə ki, həmin an nə etməli olacağını biləcəktiniz. Siz bu gününüzü havaya sovurmamalı olduğunuzu biləcəktiniz. Həyat bir göz qırpımında ötüb keçir. Bu həqiqətən belədir. İstirahət gününüzü televizorun qarşısında keçirib axşamın necə düşdüyünü ötürdüyünüz vaxtlar olubmu? Bəlkə də o zaman düşünmüsünüz. Gərək vaxtımı havaya sovurmayaydım.
Nəsə etmək istəyəndə ya da diqqətinizi konkret nəyəsə yönəltmək arzusunda olanda, xüsusilə hər hansı bir şeyə diqqətinizi cəmlədiyiniz zaman kəsiyi sizə bihudə görünür. Bizə ərmağan olunmuş göz qırpımını israf etməmək üçün əlimizdən gələni etməliyik. 100. Həyatdan maksimum faydalanın. Həyat təhlükəsizliyimiz üçün qiymətli bir şeydir. Həyatınız sizindir, amma mülkünüz deyil. Bu fikirlər qeyri-adi görünə bilər, amma yenə də əslində bu həyat kimindir? Dərhal mənim həyatım mənimdir deyənlər haqqında gəlin bir anlıq düşünək. Buddizmdə Jomyo sözü insanın əvvəlcədən təyin olunmuş ömrü deməkdir. Hər birimizin öz Jomyosu var. Doğulduğumuz andan etibarən ömrümüzün nə qədər davam edəcəyi müəyyən edilib. Ancaq taleyimizə biçilən ömrün müddətini heç birimiz bilmirik. Başqa sözlə desək, yaşamaq bizə əmanət olunan həyatdan maksimum faydalanmaq imkanıdır. Həyat bizim mülkümüz deyil, o qayğısına qalacağımız, ehtiyatla davranmalı olduğumuz qiymətli bir hədiyyədir. Bizə verilən ömür nə qədər olursa olsun, onu geri qaytarmaq üçün çox diqqətli olmalıyıq. Bəzilərimizə uzun ömür bəxş edilir, digərlərinə isə qısa. Bu sizə ədalətli gəlməyə bilər, lakin Buddizm öyrədir ki, həyatın dəyəri onun müddəti ilə ölçülmür. Önəmli olan bizə verilən həyatdan necə faydalanmağımızdır. Məsələn, siz bugün həyatınızdan necə faydalanacaqsınız? Shunmyo Masuno 28 fevral 1953-cü ildə Yokohamada Kenko-jinin baş keşişinin ilk övladı olaraq dünyaya gəlib. 1975-ci ildə Tamakawa Universitetinin Kənd Təsərrüfatı fakültəsini bitirib. 1979-cu ildən Soto məktəbinin iki baş məbədindən biri olan Soji-jidə zen təlimi keçib. 1982-ci ildə öz bağ dizayn firmasını Japanese Landscape Consultants yaradıb. 2000-ci ildə Kenko-jinin baş kahini olub. 1980-ci ildən Cornell, London və Harvard kimi universitetlərdə mühazirə oxuyub. 1998-ci ildən Tama İncəsənət Universitetində Ətraf Mühitin Dizaynı Departamentinin professorudur. Britaniya Kolumbiyası Universitetində dərs deyib. Öz firması vasitəsilə Yaponiyada və bütün dünyada onlarla bağ dizayn edib. Bunlara Berlindəki Mərcan İstirahət Parkındakı Yapon bağı kimi ənənəvi dizaynlar, eləcə də Kanadanın Tokyo səfirliyindəki Karensan suyu bağı kimi müasir dizaynlar daxildir. Bir bağı dizayn etməzdən əvvəl Masuno meditasiya edir və məkanla dialoq qurur. Bağın elementlərinin danışdıqlarını eşitmək üçün özünü rahatlayır. Bağçılıq etikasından danışarkən deyir ki, bağçılıq dizaynerə, inşaatçıya və bağbanlara qəlb rahatlığı gətirir. Bağ hər bir şeyin bənzərliyini və ya daxili dəyərini, gündəlik həyatın bağlılığını, harmoniyasını, əminamanlığını və müqəddəsliyini öyrədir. Hər şeyə hörmət hissini inkişaf etdirmək, həm digər insanlara, həm də ətraf mühitə münasibətdə etik insan olmaq yolunda böyük addımdır.